Çimərlik mövsümünün başlamasına sayılı günlər qalıb. Paytaxt sakinləri eləcə də dənizə yaxın bölgələrdə yaşayanlar tez bir zamanda dəniz kənarında istirahət etmək arasındadır. Amma hər şeydən əvvəl dənizin təmizliyi, eləcə də təhlükəsizliyi ən vacib məsələlərdən biridir. Bu məqsədlə çimərlik mövsümünün açılışından öncə müvafiq monitorinqlər aparılır. Həmin monitorinqlərin ilkin mərhələsi də dənizin dibinin təmizlənməsidir. Çimərlik üçün nəzərdə tutulan ərazilərdə iyun ayının 1-dən etibarən təmizlik işlərinə başlanılıb. İyun ayının 10-dan başlayaraq dövlətin çimərlik üçün nəzərdə tutduğu ərazilərdə üzmə sərhədlərini müəyyən edən məhdudlaşdırıcı nişanlar yerləşdirilir. Mən fürsətdən istifadə edərək onu da bildirmək istəyirəm ki, çimərlik mövsümü açıq elan olunan zaman vətəndaşlarımıza tövsiyə edirəm ki, həmin məhdudlaşdırıcı nişanları ötüb keçməsinlər. Çünki bir çox zaman boğulma təhlükəsi ilə üz-üzə qalan vətəndaşlarımız həmin məhdudlaşdırıcı nişanları ötüb keçən zaman təhlükə ilə üz-üzə qalırlar. Bundan əlavə, mütəxəssislər bildirir ki, küləyin sürəti saniyədə 10 metrdən çox olduqda suya girmək ümumiyyətlə təhlükəlidir. Bədbəxt hadisələrin baş verməsinin əsas səbəbləri isə daha çox sakinlərin ya təhlükəsizlik qaydalardan məhəl qoymamasıdır, ya da dənizə sərxoş halda baş vurması. Fövqəladə Hallar Nazirliyinin Bakı Dalğıc Axtarış Qrupu tərəfindən keçirilən axtarış tədbirləri nəticəsində suyun dərinliyində aşkarlanan daş, qaya və digər yad cisimlər bax bu formada suyun dərinliyindən çıxarılaraq sakinlərin dəniz qırağında istirahətini daha da təhlükəsiz edir. Həmçinin təhlükəsizlik tədbirləri çərçivəsində çimərliklərdə xilas edicilərin də fəaliyyəti mütləqdir. İlin hər mövsümündə, hər fəslində bizim axtarışlarımız davam edir. Axtarışlarımızda Bakının hər rayonlarına, dəniz kənarı, bütün hər yerinə axtarışını təmin edirik. Axtarışlarımız, yəni, meyid axtarışlarıdır. İnsan batarsa, insan həyatı məhv olarsa, yəni, bunların axtarışını edirik biz. Hadisə baş verdiyi zaman ilkin yardım göstəririk. Qayıq ərazidə gəzir, yaxınlaşan olarsa, Kuruqdan, Malibudan istifadə edərik, insana yaxınlaşırıq, onun xilasını təmin edirik, sahilə çıxardırıq, ikinci tibbi yardımımız bir qadamız da var. Ötən ilin statistikasına nəzər salsaq görərik ki, 261 nəfərin həyatını dənizdə boğulmadan xilas etmək mümkün olub. Nəzarət olunmayan ərazilərdə isə 61 nəfər həyatını itirib. Rauf Məmmədov, Emin Tağıyev, Teleseher.